Bugün Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat gəldi. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanalımıza abunə olmağı və bəyənməyi unutmayın. Azərbaycanda koronavirus infeksiyasına 34 yeni yoluxma faktı qeydə alınıb. Koronavirustan 145 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan AHAR azı verilən məlumata görə analiz nümunələri müsbət çıxan 7 nəfər vəfat edib, deyə operativ qərargahdan bildirilib. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.